Mənim adım Əli Vəsulluman. Mən vətənimiz Şərq Türkistanın Korlı şəhərindən. Mən Akam Ərgün Süleymanınki Xitay hakimiyyətərbi dən qətli qətli nə haq qətli etdikə öldürülənlərik üstədən guvalıq verməkçi. Akam Ərgün Süleyman 2021-ci ilin 7-nin 7-ci günü keçidə Xitay hakimiyyətərbi dən tutulub alıb deyib. Üç çapdıdınkən

xitoy hokimiyati akam odatda bir normal bir xizmat qilib yashab kelgan bir odam shunga akamniki ustidan xalqaro insoniy tashkilotlarniki bu okam ustidan xitoyniki akamni nohaq o'ldirganligi ustidan bir инахлап биришине үмид киләмен